Salam dəyərli həmvətənlərim. Hər birinizi salamlayıram. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Öncəliklə yayımı xahiş edirəm ki, bəyənəsiniz və paylaşasınız ki, İlham Əliyevin uğursuzluqlarından və bəzi məsələlərə münasibət bildirəcəm. Çox vacib məsələlərə münasibət bildirəcəm. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, qısa bir yayım olacaq. Uzatmayacağım. Yəqin ki, hiss edirsiniz, dünəndən də biraz üşütmüşdüm. Dünəndən də biraz üşütmüşdüm, əzizim vətənlərim, dəyərli soydaşlarım. Deməli, mən gördüyünüz kimi, qapaq rəsmində İlqar Hacıyevin qapaq rəsmində şəklini qoymuşam. Amma yazıda başqa yazılar yazmışam. Gördüyünüz kimi dəyərli vətənlərim, İlqar Hacıyev dünən yox sırağa gün birbaşa Avropada hakimiyyətə gəlmək istəyən gənclərə nə qədər sərvətim, imkanım, pulum var, onlara buraxacağım dedi. Və bəli, ilkin olaraq İlqar Hacıyev Elşad bilirsiniz, bu yaxından hansısa devletlerde tedbirler olacak bu yaxın vaxtlarda. Otel pulu, yol pulu ve o malzeme pulunu İlqar Hacıyev verdi. İlkin olarak da bunu elədi. Hatta dedi ki, orada deyirsiniz ki, bunun ilə təşkilatçısı mənəm. Adam görün necə kişilik eləyir. Adamın indi kişiliyinə gəlin baxaq da. Kişiliyinə. Adam qorxmadan, çəkinmədən, daha indi nə qədər olmasa bir 5 milyardını təkcə Əliyevlər, bəylər əlindən alıbsa, görün nə qədər adam, nə qədər, əzizim vətənlərim, dəyərli soydaşlarım. Adam nə qədər, bircə dəqiqə, üzr istəyirəm, bunu qoyun paylaşım. Adam nə qədər ürəkli, ciyərli adamdır ki, adam dedi ki, xaricdə o gənclər var dedi, hakimiyyətə gəlmək istəyir. Nə qədər pulum, sərvətim, nəyim varsa, əlimdən gələn eləyəcəm onlar üçün. Düzdür, bunu hamınız azad sözlə eşitdinizdə azad sözlə. Bunu deyəndən sonra və bizim yayımlara çıxandan sonra İlqar Hacıyev bir neçə istiqamətdən hədəf alınıbdır. İlqar Hacıyev bir neçə istiqamətdən hədəf alınıbdır. Söylür kəskin şəkildə. Söylür kəskin şəkildə. Dəyərli həmvətənlərim. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Yəni, bu qədər savadsızlıq, bu qədər səriştəsizlik, bu qədər nakişilik olar mı? Olar mı bu qədər nakişilik? Ha? Dəyərli həmvətənlərim. Yəni İlqar Hacıyev artıq bunun bir adı var da. İlqar Hacıyev hədəf alanlar artıq 4-5 nəfər gözümə dəyibdir. İlqar Hacıyev hədəf alanlar birbaşa ya pul istəyirlər, əzəmə bunu götürüm də burada. Ya İlqar Hacıyevdən pul istəyirlər ya da sifariş yerinə yetirirlər. İkisindən biridir. İkisindən biridir. Bəlkə səhv deyirəm mən. Bəlkə səhv deyirəm mən deyə. Adamın var da bir 50 milyonu, 100 milyonu, 1 milyardı nə qədərsə var da, var. İngiltərədə şirkətləri, Amerikada şirkətləri, Avropanın bir çox yerlərində obyektləri şirkətləri. Adamın o qədər pulu var. İstəsə sakit durar da, yəni bir hissəsini veriblər, qaçıbdır. Başını götürüb qaçıbdır. Ha? Yəni bugün İlqar Hacıyev hədəf alınır. İlqar Hacıyev Qurani Kərimə and olsun. Namusuma and olsun. Şərəfimə, ləyaqətimə and olsun. İlqar Hacıyevdən öz payıma deyirəm. Bir manat ya miqdarından asılı olmayaraq pul almamışam. Nə də mənə təklif edilməyibdir. Sadəcə olaraq, yenə deyirəm, Elşad bəyin vasitəçiliyindən otel pulunu, yol pulunu, indi bizki tədbir olacaq. Yəni ora yol pulu, otel pulu, bir də orada bir iki malzeme oldu. 250 euro, 300 euro, 500 euro nəsə tutdu. Onu İlqar Hacıyev göndərib və deyib ki, bunun təşkilatçısı mənəm deyərsiniz.
Bugün birçok adamlar çıkır İlqar Hacıyev'i hedef alır. Birçok yok ki, birçok deyende ham İlqar Hacıyev'i sevir. Bir neçə adamdır da İlqar Hacıyev'i adlarını çekmek istemirəm hedef alıblar. Birbaşa Mehriban'ın adamı olmaqda niye İlham'ın adını çekirsən, Mehriban'ın adını çekmirsən? Belə deyirlər. Adamı beyler pulunu maşına koyup aparanda Mehriban'ın adından aparmayıb ki, deyib ki, İlham Əliyevin gedəcək pul. Beyleri de elə deyib, Zakiri de elə deyib, o prokuroru. Adama demeyiblər ki, Mehriban aparacaq. Yəni, dəyərlən vətənlər. Bir cədəfə desələrdim, Mehriban aparacağım pulu. Çox cuman ki, Mehriban aparacağım deyərdi. Daha sonra, dəyərlən vətənlər, dəyərli soydaşlarım. Bəziləri deyir ki, İlqar Hacıyev deyib ki, mən də qınadım da İlqar Hacıyev. Adam çıxdı efirə, iğnədən düyməyə qədər bütün suallarımıza cavab verdi, hətta xalq alqışladı. Düzdürmüdür. Adama deyirlər ki, bunun pulu verilsəydi, dost olacaqdı İlham Əliyevdən. Bəli. Əzəm vətənəm, sizə sual verirəm də, Azərbaycanda mənim işim yaxşı geçsəydi, Azərbaycan xalqının, hamının və yaxud mənim işim, mən də xalqın bir fərdi, yaxşı geçsəydi, burada nə vızqırdırdım mən? Hələ bu mediada nə vızqırdırdım mən? Siz nə gəzirdiniz, bax burada, işiniz yaxşı geçsəydi, dolanışığınız olsaydı? Erşad bəy bu yaxınlara kim dedi ki, mənim 5-360 min dollar yoxsa manat, nə yarım milyon elədi, faizinlə, hansı ki dolların fərqi var idi, faiz yox, dolların fərqi var, dedi, pulumu versinlər. Mirzəli bəy də dedi ki, ya da dedi, ağzını tiksin də, o nehrəmli gədə ağzını tiksin. Helə mi? Helə. O birisi də Məhəmməd Mirzəli dedi ki, məni bıçaqlayıblar da, 16 bıçaq vurublar. Düzdür mü? 1 milyon təzminat istəyirəm. Əcəba 16 Mirzəliyə vurulan bıçağın 1 milyona görə 1 milyon versələr, hansı icra başçısı belə, nəinki Adil Əliyev, nəinki İlham Əliyev, İlham Əliyevin uşağı, acı bir icra başçısı bir bıçağı vurulmasını oğluna 1 milyona rəva bilərdi mi? Rəva bilərdi mi də? Siz də atasız, oğlunuza bıçaqlasınlar, 16 bıçaq vursunlar, ya bir bıçaq vursunlar, 1 milyon verəcəklər, razı olardınız mı? Deyiləm ötənəm, əlbəttə ki, adam deyir, mən pulumu ver. Erşad bəy deyir, mən pulumu ver. Mirzəli deyir, pulumu ver. Hamı çıxıb pulunu istəməlidir bu hakimiyyətdən. Hamı çıxıb pulunu istəməlidir bu hakimiyyətdən. Əlbəttə ki, pulunu alsa, çəkilib duracaq qıralı. Qutarı getdi. Bunu nə irad tuturlar? Ha? Hani İlhamla, güya İlhama qarşı çıxmır deyənlər, Mehribana qarşı çıxmır deyənlər, Mehribana. Güya bunların nəslindən, kökündən kimsə Mehribana qarşı çıxa bilirmiş. Elə Mehribana qarşı, İlhama qarşı çıxmaq asan da olsaydı, Avropada 800 min adamın heç olmasa Erşad Qabil kimi bir, yəni bu blogerlər kimi 8 bloger olar. Danışmaq, məndən də intellektual səviyyəli adamlar var. Bundan başqa, dəyərlən vətənlərim, məmurlarla bir yerdə 15-16 yaşında qızları icra İlqar Hacıyev zorlaması. 15-16 yaşında qızları məmurlar tərəfindən zorlanması. İnşallah məhkəmədə cavab verəcək. Faktını, subutunu, seks videosunu qoyacaq. Görək İlqar Hacıyev 15-16 yaşlı qızları necə zorlayıbdı? Subut eləyəcək. İlqar Hacıyev biznesmendir. Mənim hələ Qurana and olsun, mən bir dəfə ona zəng eləməmişim. Mənə hələ bir manat o adamın, ya miqdarından olmayaraq, aslı o adamı xeyri dəymir. Eləcə də Turala. Tural da andamana elədi. Mən də düşünürdüm, bəlkə Turala bir xeyri deyil. Dəyərli vətənlərim, adam deyir ki, 17 yaşından, adam da üzr istəyirəm, 17 yaşında deyirsən necə milyonçu oldun? İlqar Hacıyevin neçə yaşı var? Harca bir 50 yaşı vardı. 50-dən, məndən harca bir 5-10 yaş böyük olardı, bir 10 yaş. Təxmini deyirəm də, 55-56 yaşı olar. Adam deyir ki, 17 yaşında sən xalqın sərvətini yemirsən, sən qan töhmüsən, əlin xalqın qanına batıbdır. İndi məhkəmədə sübut eləyər əli necə qana batıb. Və adam deyir ki,
17 yaşında sen nece milyonçu olmuşsan sen halkın serveti. 17 yaşında olan da İlgar Hacıyev, 17 yaşında olan da Azerbaycan hakimiyeti kurulmuştu mu ki? Onun 17 yaşı olup harcı 70. illerde. Harcı 72. 73. 75. illerde. Adam diye Rusya'dan gelende ben milyonçuydum. Deyip bir de değerlendirelim. Deyip. E kardeş burada beni yəqin ki haklı çıkardarsınız da. Beni haklı çıkardarsınız da yəqin ki. Təmiz söhbət edin. Kişi kimi söhbət edin. Şəmkirdən, Qovlardan, İbrahim Acıldan, Göyçayın o kendi var, neydi, Çınarlıydı, neydi, oradan. Ne kadar Rusya'ya gedib orada milyonçu olan oğlanlar oldu? Ha? Zähmetinle, ne bileyim, zulüm çekerek, ne kadar oğlanlar getdi Şiştepe'den, yani Dönük Qırxılıdan, var da bütün rayonlarda, var da Ruseşikler deyirdi ya, Ruseşikler. Ne kadar oğlanlar 13. ilə kimi, 5. ildə hələ, O Rusun dağılmamışdan, dağılandan sonra, yəni 13-cü ilə qədər, nə qədər oğlanlar gedib orada milyonlar qazandı? Hı? Nə qədər oğlanlar gedib milyonlar qazandı? Milyonçu qayıtdı ölkəyə. Ya qayıtmadı, villalar tikdi. O Şəmkirdə, Şiştəpədə görübsüz də, ən balaca milyonluq evlər, milyonluq. Deməli, bu adam 1 milyona ev tikirsə, görün bunun nə qədər abarotda pulu var. Yani biznesmeni, adam biznesmen, efirə de çıxıb politikaya karışmır, her zaman deyir karışmıram. Karışmıram, destek vermeye pulum varsa haqqı deyən adama destek vermeye hazırım. Politikaya karışmır adam. Adam biznesmen adamdır, pulunun davasını döyür ve işleri de İngiltere'de, Amerika'da məhkəmədədir. Bunun göt verdiğini, İlgar Hacıyev'in göt verdiğini necə sübut eləyəcəklər, mən başa düşmürəm. Bəzi olanlar, hələ bu Almanya'da var ha biri, bəzi olanlar Almanya'da anasını, bacısını necə söydü, necə anasından, bacısından danışdı, siz gördünüz. Hamı gördü və paylaşdı. Bugün İlgar Hacıyev'in anasına dil uzatma. Çünki İlgar Hacıyev yaralı yerdən vurdu. Çünki İlham Əliyevin ən çox qorxduğu puluydu. İlgar Hacıyev də dedi ki, gənclər var ki Avropada, həqiqi mübarizə aparanlar, əlbəttə ki, məni bizi nəzərdə tutdu. Ne kadar pul lazımdır onların hakimiyyete gelmesine destek vereceğim. Hele ben bir neçe iş adamlardan seslendim. Biri de hal-hazırda benimle danışmak istəyir. Yəqin ki bu yaxın vaxtlarda görüşümüz olacak. Ve İlgar Hacıyev'in timsalında hamıya dedim ki, bütün iş adamlarına seslendim ki, necə siyasiler, ne bileyim, əqidə sağlam olanlar birləşir, siz de birləşin. Değerli vətənlər. Adama deyirlər, şey belli, deyir İlgar Hacıyev deyib ki, Qod Nisanov Interpol'a verib. İş adam Qod Nisanov kimdi ki Interpol'a versin? Nə deyirəm, sarsaq, sərsəm adamlar var da. Nə deyirəm, sərsəm adamlar var. Qod Nisanov 5 ildir Leyla Əliyeva Qod Nisanovun yatağından çıxmır. 5 ildir. 5 ildir. Mən də prezidentin kızından yatsaydım, 5 il kızını saxlasaydım, hələ-hələ səs yazısı var, mən də prezidentin milyardlarını fırlasaydım Qod Nisanov kimi, bir gündə, bir saatte 100 adamı da Interpol'a vermək gücüm olardı. Bəlkə səhv deyirəm, qardaşlar. Gör adam ne deyir? Adam deyir ki, mən bu iş adamından danışıram. Danışıram. Mən bu iş adamından. Bilirəm ki, mənə qarşı çıxırsınız. Mənə hamı deyir, bircə nəfər demir düz edirsən. Hamı mənə qarşı, hamı qarşıdır. Amma deyir ki, mənim deyir, qozuma da deyir. Nətər sənin izləyicin. İndiyə kimi ömrünü sənə sərf eləyiblər. Burada, yəni mən burada qələt eləyərəm, pox yərəm ki, mənim izləyicilərimin 30-ca faizi desin ki, Qabil, bu adamı hədəf alma. Məsələn, Aygün Kazımova ilə sənin nə işin var, Qabil? Və yaxud nəsə desələr, mən 30-ca faizi izləyicim desə, pox yerim ve özür istəyirəm, o mövzuya qayıtmaram. Adama deyirlər, sən düz eləmirsən, düz eləmirsən sən, düz eləmirsən. Adam deyir, mənim ki, pox idi, kim nə deyir deysin. Sizə qoz qoymursa, siz niyə ona qoz qoymalısınız? Mən başa düşmürəm. Mən başa düşmürəm. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Yani ben ne diyeyim da? Ben ne diyeyim? Bugün
İlgar Hacıyev milyonlarını, varsa da milyardlarını bizim təbliğatımıza, təşviqatımıza ayırmağa hazırdır. Bugün İlgar Hacıyevi 1-2-3 nəfər hədəf alıb. Kimsiniz? Siz danışırsınız. Siz nə qədər baxış varsa, mənim elə canlı yayımda bundan çox baxış, ondan çox baxış var. Adamın bir. Mən də buradan səslənirəm. Hər kəs İlgar Hacıyevi müdafiə eləməyə çalışsın. Adam deyir 17 yaşında milyoncusa, necə almısan? 17 yaş olanda 75-ci il idi, SSR idi. Adama deyirlər sən də yaşlı adamların, böyüklərin, mənim də atam qazanardı da Rusiyada. Nə qədər, nə qədər əzizən vətənlərim duyarsız olmaq olar. Nə qədər duyarsız olmaq olar. Dəhşətdir. Adama deyirlər ki, bir özünüzə baxın da, yəni özünə bax ki, mən başqa blogerlərdən işim yoxdur ya. Adama deyirlər bir özünə bax da, bir də 3 ay, 4 ay bundan qabaq ki, videolara bax, indiyə bax. Yəni, adam çıxdı, nə çox uzatmaq istəmirəm də, çox uzatmaq istəmirəm. Çox dərinə getmək istəmirəm mən. Yəni, biləsiniz. Kimlərin sadını çəkmək istəmirəm burada. Mən söhbət bir blogerdən gedir. O da ki, ikinci bloger, iki blogerdən gedir ki, pis, biri hələ reklamını verib danışacaq, biri artıq danışa gedir. İnşallah, videolar köçürülübdür, inşallah. Oturum yox, bir şey yox. Bu da bana oğul istəyirəm çıxsın, bu da bana göstərmişəm də mən deyirəm. Mənə deyirlər ki, pasportu yox. Bu da bana vayeni biletdə göstərdim o xoruz məsələsinə görə. Budu bax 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 bax. Çıxsın bax bunları göstərsin. Bax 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 oğul istəyirəm çıxsın bunları göstərsin. Ana bu hara getdi bu? Hara getdi? Bax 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 bax. Bax bunları. Çıxsın bunları göstərsin. Ha? Bunları. Biri də şeydədir, cibində. Hətta beynəlxalq pasportumu da almışam. Oturum yox, bir şey yox. Dünənə kimi çığırırlar ki, mənim müğənni məhkəmiyə veribdi. Müğənni məhkəmiyə veribdi. Müğənni məhkəmiyə verib. İndi də biznesmenə deyirlər ki, ona 15 yaşında qız zorlamısan. İndi də deyirlər ki, sən mehriban adamsan. İndi də deyirlər ki, sən 17 yaşında, o 75-ci ildə SSR-nin vaxtında xalqın sərvətini toplayıbmışsan. Bir çoxsa bir düşüncə olmalıdır. Düşüncə olmalıdır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, sizlərinizə pis mənada danışmayacağım. Sizlərin xəbəri yox olmadı. Bir günləri burada əvvəl bizdən bloger olan yoldaşlar biraz iradlar tutdular mənə və çıxdım efirlərinə, orada danışdım. Bütün aramızda olan problemləri çözdük, aydınlıq gətirdik. Yəni, onların mənlə işi yoxdur, mənim də onlarla işim yoxdur. Amma bugün bəziləri deyir ki, sən deyir, bizi hədəf alsan, sən birbaşa Əli Kərimliyə 18 plus açacaq. O Əli Kərimliyə hədəf, niyə açırsınız ki, mən dədəmdim, cəhənnəmə gedin açın. Yəni, dəyərlən vətən, hər kəsin bir, necə deyərlər, hər kəsin bir düşüncə tərzi var, hər kəsin bir yolu var da, bunun bir çıxış yolu var da, hər kəsi bir ram eləməyin bir yolu var da, bir ram eləməyin yolu var. Amma, 3-4 nəfər var ki, biri Berlindədir, o məni söydü, uşağımı söydü, Cəlilov. Biri odur. Bir gün məni sevəcək, bir gün söyəyəcək. Bu adamın məhzəbi bilinməyəcək. Yəni, işi tutumu bilinməyəcək. Bu anda biri şeydədir, xoruz deyilən biridir. Dini məhzəbi bilinməyəcək. O adam qətiyyən. Bunlar hamısı şeylərin adamı. Biri İsveçrədədir. Süleyman bəy demir amma. O normal adam. Normal işini görən adam. Yəni, mən burada əslində qalsa deməməliydim. Yəni,
Elepçimaz'ın bir balacan arazları oldu. Yani Qabil bütün suallara cevap verdi. Onlar da yaxşı qarşıladı. Ama bugün bak adama deyirlər ki, bak kardeş bugün sen niye göre kiminse ailesini dağıtmak istiyorsun? Sen bugün elinde hansı esas var ki deyirsən, ağlınızı yoksa Adil Aliyevlerden, İlham Aliyevlerden bir mi tutmuşsunuz? Deyirlər adama ki, bak 15-16 yaşında kızı harda zorlayıb. Deyirlər ki, bu öyle böyle itham değil. Zaten köçürülübdü videolar. Silməyin de mənası yok. Deyirlər ki, 17 yaşında milyonu hardan xalqın sərvət. Bu 17 yaş olanda falan yerdeydi. Deyirsən ki, bu Rusya 75-ci il idi bunun 17 yaş olanda ya 80-ci il idi. Bu necə xalqın sərvətini uğurladı? Deyəcəksiniz, Şiştəpədə o milyonçular vardı Azərbaycanda, Rus eşiklər. Onlar da deyək də, onda uğurladı sərvəti. Yazıqlar ki, Rusiyada kazanıblar. Deyək ki, deyirlər ki, əli xalqın qanına batır. Kimin qanına batır əli? Ha? Ha? Söyməkdən adama pul verirlər. Adamı söyməkdən adama pul verirlər. Bu günə kimi xidmət eləmişsiniz də, yəni nəsə eləmişsiniz bu günə kimi? Bu günə kimi? Mən görmədim ki, kimisə söyəsən, çıxardı adama pul verə. Mən belə şey görməmişəm, eşitməmişəm. Söyməkdən adama pul verirlər. Adamın bugün milyonu var, deyir, Qabil sizə qurbandır, deyir. Haçan hakimiyyəti yıxsanız, nə təbliğat, təşviqat var, meydana çıxana nə söz veribsiniz. Mən deyir, hazıram sizin inqilaba dəstək verməyə. Nə olsun ki, əvvəl adam iş adamı olub, nə olsun ki, əvvəllər bunların deməyindən belə çıxır ki, yəni kiminsə burnu daşa dəyibsə, elə hakimiyyətə də qalmalıydı. Kimse bize yakın gelipse elə hakimiyyətə də qalmalıyım. Ne olsun, mən hərbide olanda leytinant idim, baş leytinant idim, kapitan idim. Mən Heydər Baba deyirdim. Biraz da deyir, yəni düz de heykələ baş eğməmişəm. Ama Heydər'e de münasibətim pis olmuyordu. Heydər'e hatta bu İlham Əliyev 2003-cü ildə gələn dedin dedesi uğraş olubdu. Bu biraz yiyib içən oğlandı. Belki xalqa gün ağladı. Belki xalqa gün ağladı. Ne olar biraz adamın, bir de ben, yani bak ben buradan deyirəm, kiminse iradı varsa efirim telefonum açıqdır. Kiminse iradı varsa efirim telefonum açıqdır. Haradasa nəsə danışman, kimisə söydün mü burada? Bizə kəlmə söyüş istifadə elədin mi kime karşı? Ha? Bizə kəlmə. Veyahut İlqar Hacıyev bizce kəlmə, bizi kimisə siyasiləri söyüb mü? Ha? Ona görə mən çox düşünürəm ki, elə Amerika'da adam bir tane zəng eləyəcək, o da milyonları var adamın. Bırakacak su. Vəssalam. De mən sübut elə 15 yaşında kızı harda zorlamışam. De sübut elə 17 yaşında kızı harda zorlamışam. Ha? Sübut elə de. Biri çıxır orada avtoritetləri uğurları söyür gecə gündüz. İndi Qabil söysəydi, çoxdan İlham Əliyev öldürmüşdü və bir dənə də uğrunun boynuna qoymuşdu. Bak, ona görə biz həssas davranırıq. Heç bir kriminal aləmə qarışmırıq. Kriminal aləmə qarışmırıq. Çünki İlham Əliyev Allahdan arzuluyor ki, bir dənə kriminal aləmdən Qabil bir dənə söz desin, kimisə hədəf alsın. Hansı ki onları biz sevirik, əksəriyyətini düzdür bu, Mirzəlini vuranlardan başqa o. O Naxçıvanlardan başqa. Deməli kriminal aləmi mən bircə dəfə hədəf alsam yüngül var. Mən çoxdan öldürmüşlər və boynuna yıxmışlar o kriminal aləmi. Və onlara niyə toxunan yoxdur, dəyən yoxdur. Kriminal aləmi söy. Qabili söy. Hamını söy. Hə, adam o gün baxdı mənə videosunu atıblar. Anasını bağışını da söydü. Evet. Hamını niyə öz arşınızdan ölçürsünüz siz? Ölkəniz ne kadar uzun olsa gelip doğanaqdan keçəcək. Bugün sabah bugün Lukashenko da indi birazdan danışacağım. Dedi ki İlham Əliyev gedir. Açıqca Lukashenko kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzv ölkələrində. Orada ne bileyim danışanda. Adam dedi ki İlham Əliyevdən sonra dedi o Ermənistana bu imza kimse İlhamdan yaxşı Ermənistana İmtiyazlar, nə bilim, nəsə verməyəcək, imzalamayacaq. Sizə elə İlham Əliyev sərf edir. İmzalayın.
Sonra Lukashenko dedi bizim kurgumuzdadır diyor. Bizim adamdır diyor. Prosta deyir ki Türkiye ile kökü bir millettir. Ona göre yakınlığı var ama bizim yanımızdadır diyor. Təsəvvür edirsiniz mi? Artık Putin sığınacak istiyor Kitay'dan. Yani ben artık bir neçə beynəlxalq saytlardan zaten baktım. O Tsipin adı səhv eləmirəm deyirlərdə Tsipin. O prezident seçilən günü sabahı ya Brüsel günü. Deyim nüvə atmayacağım ama mənim can güvənliyim. İndi kardeşler. Kardeşler. Azərbaycanın neçə milyonçusu var? Bax təqribən gəlin deyək də. Azərbaycanın neçə milyonçusu var? Çoxdur kardeşim. Amerika'da çoxdur, Avropada çoxdur, Rusiyada çoxdur. Mən deyərdim Azərbaycanın bəlkə də 10 min, 20 min milyonçusu var. Deyəcəksiniz ki, bəlkə də bu qədər olmaz. Ay kardeş, Amerikada və Almanya'da bir dənə Azərbaycanlının belə evi də, evi, villa kimi evlərdir. 1 milyon, milyon yarımdır. 1 milyon, milyon yarımdır. Yəni sata bilər, milyonçudur da kardeş. Onun satı bir normal 50 mini, 60 mini bina evində də qala bilər. Milyon yarımın o iqamət ya 1 milyon olsun. Yəni 10 minlərlə Azərbaycanda milyonçu var. Əksəriyyəti böyük bir hissəsi, yarıdan çoxu 70% deyək. 70% hakimiyyətdə olanların, məmurların pulunu fırlamaq da məşğuldur və yaxud elə özləri milyonçudur. Vurulan, vurulmayan məmurlar da azlıq təşkil eləmir. Adama deyərlər ki, niyə o birisiləri hədəf almırsınız siz? Niyə Mübariz Məsimov hədəf almırsınız siz? Yenə də adam bir dəfə bizim təşkilatın bir dənə təşkilatı tədbirləri öz üzərinə götürdü maliyyəsini. Elədi də. Gizlətmirik ki biz bunu. Bir manat xeyrim, hansısa bir xeyrim olsa sözümü söydüm gördünüz. Adam yenə İlham Əliyev dekabr ayında Məhəmməd Mirzəli ilə Dünya Korrupsiya Beynəlxalq Forumuna qatılacaq. İlham Əliyevin korrupsiya əlində olan faktlarını hamısını qoyacaq ora, Məhəmməd Mirzəli də orada olacaq. Qardaşlar, başınıza dönüm. Adam deyir ki, gör hər adamın duxu çatarma, əli kərini 3 manatdan yığanda, yadızda da dedi, o kompüterləri alınmışdı, yadızda da mı, hakimiyyət alınmışdı. İş görsünlər, AKCP mediası, nə bilim, dəstəkləyən belirlər. Heç içində cəhbəçi də yox idi, kompüterlərin əl qoymuşdular. 3 manatdan yığmağa razı olmadılar, tutdular əli kərini qarşı hamısını apardılar, yadınızdadır mı? Yadınızdadır mı? İlham Əliyevin ən çox qorxduğu puldur, pul, pul. Adam deyir ki, mən milyonlarımı tövməyə hazıram ki, Əliyevlər rədd olunsun, bu gənclər hakimiyyətə gəlsin. İndi bunu hansısa bir iş adamı kimsə deyə bilərmi bunu? Ha? Bəs indi buna belə bir insanı hədəf almaq. Burada yazır ki, Ələddin Əfəndiyev, Qabil, sən hökmən qanun qarşısında cavab verəcəksən. Bir cinayətimi yaz, görüm ora nədir. Cinayətimi yaz da görüm nədir mən qanun qarşısında cavab verəcəyim, hansı cinayətlərdir. Deyiləm vətənlər, indi bax bu gecə indi bu, yəni düz eləmirlər, ay qalır. Sabah da çıxıra-çıxıra deyəcəklər ki, kimsə mənim məhkəməyə verdi. Xəyyamın aqibəti hələ deyəsən çox adamları gözləyir. Çox adamlar. Mən acıyıram. Amma kimlərsə öz-özünə yazığı gəlmirsə, məndən günah getdi. Bu nədir? Ələddin, cavab ver də. İndi ananı, bacını burada qoyacaqlar ortaya. Cavab ver görək, mənim cinayətlərim hansıdır. Burada gözüm oradadır danışım. Və deyələmədən görürsün ki, adminlərimiz yoxdur. Eləmi? Yoxdur adminlərimiz. Niyə yoxdur? Bizim adminlərimiz gəldi, ilk dəfə Tacəddin bəy, o bir iki qrup arasında dava düşdü. Yəni Gəncə 20, bir də bu Esmira deyilən qrup arasında dava düşdü. Həmişə açırdım, bir-birini girdilər, axırda hamısını rədd elədim, çıxartdım adminlikdən. Amma haqq üçünə sevə-sevə çıxartdım çoxsunu. Bu saat doların çoxunun xətrini çox istəyirəm. Əsasən Gəncə 20-də o mənim dalımla danışan şeylər var orada. Və
Ve değerli vatandaşlarım, değerli soydaşlarım, bugün de Taceddin Bey geldi. İlk defa sen plan blogger'dan küstün, ben de senden küstüden. Sonra Süphan Bey Taceddin Bey'den mübahis elədi. Onu saxla ya məni. Sonra bunlar geldi, orada Kamildi, nədir, biri geldi. O da 4 ildir bizim admindi. Qırğın dava gelir. Bu onu söyür, o bunu söyür. Bu onu söyür, o bunu söyür. Özcə vaxtı deyirsiniz ki, partiyalar birləşə bilmir. Mən burada günahkar nə deyim? Bu düzdür. Admindir. Kamil yekə-yekə hərəkət elədi. Hələ məndən yekə-yekə hərəkət elədi. Çox qınayıram Kamili. Mən də zaman-zaman demişəm, Süphan bəy əgər köyün adamı olub, mən onu yola verirdim. Mən onu yola. Mən eləri cobut danışırdı. Bir də görsən də o şeydə səs atır. Amma mən yola verirdim onu. Kamil, məndən artıq adamsan. Niyə yola vermədin? Ona görə də qardaşlar, hamısını adminlərin çıxartdım. Adminlərin hamısını çıxartdım. Yəni siz söylən oğlan döyüsünüz də, siz bomba oğlansınız. Siz bomba oğlansınız, Qabil qoy söylüyorsun. Siz bomba oğlan. Kamil, sən bomba kişisən. Özü kıçan boyda uşaqlara qoşuldun. Ayıb olsun sənə. Deyəcək, bu deyir məni söydü, o deyir məni söydü. Bu deyir məni söydü, o deyir məni söydü. Hamızı rədd elədim. Hamızı çıxartdım. Vəssalam, qutardı getdi. Qoy indi məni söysünlər. Siz kişisiniz axı. Demişəm, bu yolda istəyir maddi cəhəti, istəyir media cəhəti, nə olur olsun. Bu yolda məni yarı-yarımçıq qoyan adamlar, yəni, heç də yaxşı qarşılanmayacaq gələcək hakimiyyətdə. Vəssalam, tək məni yox ha. Mübariz partiya olsun, götürə və cəbhəçilər olsun. Adam çıxır deyib ki, aya, gör nə deyir. Orada biri var, namussuz. Çünki efirdə peysər çıxdı da o adam. Nə idi onun adı? Səyid Bakovi. Adam çıxır deyir ki, o Kamil adında bir dənə orada qazi var. Onun Qabil səs yazısını veribdi efirə. Səs yazısında nə deyilir? Səs yazısında deyilir ki, Əlzamin, obşum, səndə deyilsən ki, polis rəisinin mülkləri var da, siyasi, nə bilim, yeri. Onu ver, mən bu şərəfslərin mülklərini yayım. Belə bir söz deyil. Aa, sən Kamil bu efirə çıxıb, hələ görüntülü də qoşulub, hakimiyyətə qarşı sərt tənqidlər eləmirdinmi? Çox vaxtı görüntülü də verirdim efirə sən. Sən hamısını şərəfsiz adlandırmamışdın mı düz hakimiyyətin başında duranlara qədər? Güyə ki, bu Səyid Bakovi belli, o yekə dəmək göt verən qədər. Deyir ki, xalq cəbhəsindən çıxanları tuturmaq istəyirlər. O uğraşlar. Hansı adam xalq cəbhəsindən çıxıb onu tutturublar? Hansı adam xalq cəbhəsindən çıxıb onu tutturublar? Deyin görək bilək. Birincisi. İkincisi, o Qazi Kamil xalq cəbhəsinin üzvü deyil də axı. Kim deyir ki, o xalq cəbhəsinin üzvüydü? Gör fikir verir. Burada tez ortaya çıxartdılar da bunu. Bu hələ prosesin içində olmalıydı, qazilər yığmalıydı, sonra zərbəni güclü vurmalıydı. Amma tez çıxartdılar. Deyilən vətənlərim, burada yazır, Qabil, sən heç kimsən. Dedim ki mən sənə, mən dedim cinayətini, cinayətimi yazdı, ay bala, cinayətimi yazdı. Cinayətimi yazdı. Yəni, görsən, bloka saldım. Sən cinayətimi yazmırsan, deyirsən, cinayətkarsan, cavab verəcəksən. Mən də deyirəm ki, bu hakimiyyətdən böyük, ilhamdan böyük, mehrimandan böyük cinayətkar yoxdur. Artıq biz indiyə kimi 30 ildə cavab vermişik. Anamızı ağlatıblar bunlar. Qız gəlinimizi zorlayıblar bunlar. Amma indən sonra növbə bizimdir. Bunun da mesajını zaten Putin verdi. Bunun mesajını Lukashenko verdi. Gör nə qədər doğuşan adamdır ki, İlham Əliyev. Çıxıb deyən bir ki, Lukashenko, xeyr ola mənim adımla danışırsan. Və deyələn vətənlər. Ay, xoş qeyrətlər hansı ki, mənim qulağım tək qulaq deyənlər. Ay, Qabili hədəf alanlar. Ay, namusunu itə pişiyə satanlar. Namusunu çöldə unudanlar. Mənə deyin görüm. Mənim qulağımla oynayırdınız ki, Qarabağ alınıbdır. Xankəndində bir gün gördünüz.
Ha, gördünüz mü Xankəndində? Zəngəzuru almaqdan, almağı deyənlər. Xankəndinə çıxın cavab verin görək nədir bu elə. Deyək ki, Xankəndini qoyaq qırağa. Heç zamanında Heydər Əliyev də Xankəndi Xocalı, Xocavəndi, Laçın digər rayonlarımızda deyək. Bu indi də ermənin tapdağı altında olan rayonlara heç Heydər Əliyev də adını çəkmədi. Necə ki, İlham Əliyev 44 günü savaşda çəkmədi. Bəs siz mənə deyin görüm. O biri rayonlar Qubadlı, Zəngilan, Fizuli. O rayonlardan nə xəbər var? Ha? Ancaq əxlaqsızlıq yuvaları tikir İlham Əliyev, Mehriban Əliyeva. Ancaq bütün əraziləri əkirlər, bax oradan gələnlərdən soruşun. 100 hektarlara bəlkə yeri, 10 hektarlarla yeri, hər yerdə də belə hissə-hissə rayonlarda. Hamısını əkirlər, biçirlər. Nə oldu? Təzə əkəndə, biçəndə mina olmur. Amma xalq ora gedəndə mina olur, eləmi? Bax, indi çıxın cavab verin də. Lukaşenko deyib ki, qışqıraraq izah etdi ki, özə qışqıraraq, ha, düşmən deyil, Əliyev düşmən deyil, o bizim adamdır. Bax, gör İlham Əliyev, bax, duxu var, yox desin. Sıra deyəcəyəm, Mehriban Nədiqə nə qədər altında olub xəbərim varmı? Baxaq. Президентом Путиным, что и Армения, и Азербайджан – это родные нам государства. И в этом особенность ситуации. Это мы не можем не учитывать. Поэтому ставить вопрос, с одной стороны, ОДКБ, вы с нами или нет, члены ОДКБ, а с другой стороны, Азербайджан, нельзя. Это неправильно. Азербайджан возглавляет сегодня абсолютно наш человек, Ильхам Алиев. Что будет завтра, он же не вечен. Никто не знает. Поэтому эти вопросы острые, о которых говорит Никол Вовальевич, действительно надо решать сейчас, при нынешнем руководстве Азербайджана. Кто бы стоял за спиной Азербайджана? Ну, говорят, Турция там и так далее. Ну и что? Это политика. Турки поддерживают Азербайджан, потому что они близкие и родные. Ну так можно упрекнуть и Россию, что она поддерживает Беларусь, а Беларусь поддерживает Россию. Ну, потому что мы близкие, мы родные, мы поддерживаем друг друга. Поэтому вопрос... Görürsünüz, değerli əmətənlər. Nəysə, bilirsiniz də xəbərlər alırsınız. Generalın meydi Rusiya, Moskva yaxınlarında çaydan tapılıbdır. Çox böyük problemlər yaşanıbdır Rusiyada. Deməli, baxın ermənilərə, 65-70 min erməni çıxdı meydana. Xan kəndində 65-70 min erməni çıxdı meydana. Əskərlərimiz girmişdi ha buranı. Hələ bir hissəsini də almışdıq ha Xankəndin. İndi baxın ermənilərə. Baxın. Yaxşı-yaxşı baxın. Hani Qarabağ Azərbaycandır deyən. Bura nədir? Bura Comolungmadı mı? Çibut idi mi bura? Baxın dəyərlə vətənlərim. Millətə baxın Xankəndində. Millətə baxın. Baxın dəyərlə vətən. Millətə baxın. 65-70 min etiraz edir. Nəyə etiraz edir? Bunlar bilirsinizmi? Bilirsinizmi nəyə etiraz edir? Deyəcəm indi. Və deyilən vətənlərim baxın burada. Nə? Qoy bir-iki video göstərim. Budur, baxın. Millətə baxın, millətə. Baxın, deyələmə, millətə baxın, millətə. Baxın. Bəyaşı, sual verirəm indi. Nə oldu Paşinyan? Əzəm vədən, burdan bir nəticə, bunu izah edirəm. Bəyəxları Allah canını sağ eləsin Əli Kərimlinin. Bu arada dəyərlən vətənəm, bir üzücü xəbər çatırım sizə. Tofiq Yaqublunun qızını öldürdülər. Anasını öldürdülər. Heç dəfninə də buraxmadılar Gürcüstana. İndi də atasını öldürdülər. İnfarktan. Dəyərlən vətənlərim. Ölənlərin çoxusu infarktan gedir. Dərdimizi çıxarda bilmirik, deyə bilmirik.
ürəyimiz partlayır ölür. Hələ bir yandan da bu gətirdi Çinin minin iynəsini vurdu. İndi böyük medialarda hətta deyir ki, 25-ci ilə kimi 70% insanlar infarktdan öləcək. Allahdan izləyicilərim adından, məni sevənlər adından Tofiq Yaqubluya, Azərbaycanın əsl milli qəhrəmanı Tofiq Yaqubluya Allahdan səbir diləyirəm. Onun atası, yəni milli qəhrəman atası, atasına Allahdan rəhmət diləyirəm. Rəşid dayıya Allahdan rəhmət diləyirəm. Bu ailənin indi bax bunu necə bu Tofiq Yaqubluya necə bağışlaya bilər İlham Əliyevi? Görün necə. İndi də bunu buraxmırlar bu gözəl insanı, mübariz insanı Tofiq Yaqubluya buraxmırlar ölkədən. Getsin atasını dəfn eləsin. Heç anasının da dəfninə buraxmadılar. Görürsünüz dəyərləndirəm. Tofiq Yaqubluya və Tofiq Yaqublu sevənlərə, bütün cəbhəyə, müsavatdan o qeyrətli xanım və qızlara və bəylərə hamısına dərin hüzünlə başsağlığı verir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, çox üzücü bir xəbər idi bu xəbər. Əli Kərimlinin statusunu oxumaq istəyirdim. Çox dəhşətli status paylaşdı və artıq mən oxumuram. Azərbaycan sadında Əli Kərimli çox net və sensasyon çıxış elədi. Və dedi ki, 20-cə gün belə sülməramların Qarabağda missiyası uzadılsa, birbaşa olmazsa olmaz deyən xalq hərəkatı olacaq, yəni inqilab olacaq. Əli Kərimlinin bu sərt tutumundan dolayı Əli Kərimliyə təşəkkür edirəm. Dəyərli vətənlərim, məsələ nədir? Qısa və konkret bu məsələni sizə izah edeyim. Amerika dedi ki, Amerika, İlham Əliyev hər zaman qərbi düşmən kimi göstərir ha, Avropanı, Amerikanı. Amerika dedi ki, Qarabağ Azərbaycan torpağıdır, Azərbaycan ərazi bütövlüyü heç bir danışıq mövzusu ola bilməz və sərədlər də delimitasiyası bu, yəni əvvəlki SSR vaxtına görə hamısı razılaşdırılacaq. Amerika nə dedi? Qərb nə dedi? Biz deyəni dedi, xalq deyəni dedi. Putin nə çıxdı dedi? Putin dedi ki, birinci dedi, siz dedi, desəniz ki, Qarabağ Amerikanın dediyinlə, formatınla razılaşsanız, Amerika deyən formatdan razılaşsanız, mən bir şey deyə bilmərəm, amma siz buna qarşı çıxsanız, yəni mən belə buna etiraz eləsəniz, mən hər cürə dəstək verə bilərəm sizə. Hər cürə dəstək. Və bugün də gördünüz ki, erməniləri tökdülər. Deyirlər ki, ermənilərin bir hissəsi, yəni 40 min, 50 min olar, 30 min olar. Qalanı o tərəfdən Coruz Qafan Ermənistandan gətirilib Qarabağa. Gətirilib bayraqlarınız yoxdur mu? Ha, bayraqlarınız yoxdur mu? Gətirilib oradan avtobuslardan gəlib də yəqin ki. Yəqin ki, bir sutka ərzində gəlib də. Hanı sizin bayraqlar? Hanı sizin o göyə bir sivil qaldırmışsınız, peyç qaldırmışsınız? Niyə göstərmədiniz ki, bax, budur, bax, maşınlar gedir. Metin Qarabağda bu qədər adam yoxdur. Bunu Rusiya meyilli qüvvələr təşkil edir. Niyə Ermənistanı ifrat çıxartmadınız? Yəni, Putin birbaşa dedi ki, İlham Əliyev, sən, yəni, mən savaşı istəmirəm, dursun savaş. Burada heç bir daimi sülhdən gedə bilməz söhbət. Yenə münaqişə, 43-cü savaşdan sonra Putin ilk dəfə onu dedi ki, dedi ki, münaqişə dondurulsun, gələcək nəsillərə qalsın. Yadınızda da o söhbət. Putinin ağzından çıxan o söhbət. İndi də 15 maddəlik bir nəsə yazıb Rusiya təklif eləyib. Ermənistan razıdır ona. Bizimkilər, İlham Əliyev də bizə gizlədir onu, demir onu. Bəyəqlər Əli Kərimli bir neçə punktunu dedi və gözəl də deməli izahatını verdi. Adamın bir dənə kişiliyi yoxdur ki, Lukashenko desin ki, xeyr ola mənim adımla danışırsan. Xeyr oladı. Adam deyir ki, Erdoğan zadı olar milliyyət, bir millətdir deyə Türkiyəni sevirlər. O deyir, İlham Əliyev bizim adamımızdır. Görürsün əzəmətənlər. Yəni, indi bax, hanı Qabilin qulağını istəyənlər, kəs deyənlər, hanı? Xoş qeyrətlər, namussuzlar, hanı Qabilin qulağından oynayanlar? Haradasız?
Haradasınız Kabil'in kulağından oynayanlar? Ha? Ha? Haradasınız Kabil'in kulağından oynayanlar? Əzizim vətənlərim, dəyərli soydaşlarım. Görürsün, nə Qarabağ bizdədir, nə ətrafı bizdədir. Ətrafı İlhamın, Putinin narkotik plantasiyalarıdır özləri üçün. Qarabağda Rusiyanın daimi, görürsün nədir, Nagorno şey, Dağlıq Qarabağ devləti yazılır artıq bir nömrəli televiziyalarında. Əzizim vətənlərim, dəyərli soydaşlarım, sizlərdən çox-çox üzr istəyəcəm mən. yəni, yəqin ki, halımdan da bəllisiniz ki, dünən yayımdan sonra biraz üşütmüşdüm, bir balaca üşütmüşdüm. Yayıma tez bitirəcəm, bugün də bazar günüdür, sabah iş günüdür. İndi bilirsiniz, İlham Əliyev deyir, 5-6% işsiz var, hamı işləyəndir. Hamı işləyəndir. Deməli, adminlər barədə dedim ki, mənə münaqişə edən admin lazımdır. Bircə nəfər olsun, təmiz olsun. Haçansa qarşıma çıxar, götürərəm. Bircə nəfər olsun, təmiz olsun. Mən Süpandan incimirəm, Tacədindən incimirəm. Mən ən çox Kamildən incirəm. Aqsaqqal kişi, mənlə böyük kişi qoşuldu uşaqlara. Görürsünüz, dəyərli həmvətənlərim, dəyərli soydaş. Deməli, yəni bunları söymək, İlham Əliyev kimi də bunlar. Bunları bir-birini söysə, kimsə söysə, bunu ona atdır. Bunları söymək olmaz, amma Qabili söymək olar elə. Nə atarsınız qazanınıza, o da çıxar qabağınıza. Kimsə mənə görə mübarizə aparmır. Kimsə. Hamı, bugün Qabilin paylaşmışsan, videolarını kəsmişsən, sabah yenə də davam eləyəcəksən mi? Hamısının bəhrəsini görəcəksin. İstəyir məndən küs, istəyir burada admin olma, nə etmişsənsə onun müsbət nəsə etmişsənsə bəhrəsini görəcəksin. Mənfi kimsə də nəsə edibsə, burada trolluq eləyibsə, bizi söyüb, nə bilim, nə eləyib, nə qarib, onların hamısının da cavabı olacaq. burada deyir ki, uşaq aqsaqqalı söyə bilər. Mənə maraqlı deyildi. Zəng edərdiniz. Qoşulardınız, danışardınız. Mən burada durum. Admin oyunu oynayası deyiləm. Ən zəhləm gedən iş odur. Mən admin oyunu oynayası deyiləm. Bilirsiniz ki, o əvvəlki qrupu da Gəncə 20 kimi mənim adminim yox idi. Niyə dağıtdım? Və indi mən Kamili də haqlı çıxartmaq. Ola bilər Kamil bəlkə haqlıdır. Tacəddin bəy, Süphan bəy. Ona görə məndə mübahisə oldu mu? Hamısını çıxartmaq. Vəssalam. Qoy məni söysünlər. Siz də şad olun. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. bu 16 yaşı, 17 yaşı var da bu gənclərin. Onlara yer verilməli idi. Onlara əl tutulmalı. Mənlə cobut danışır o. Mənlə heç kim qədər cobut danışmayıb Süphan. Cobutluq olubdur. Amma yola vermişəm. İşimizin xatirinə yola vermişəm. Nəysə, özünüz bilərsiniz. Əziz əvvəlim, çox üzürlü hesab eləyin məni. İndi belimə banka qoyduracağım. Kürəyim zat, bilirsiniz, bayaq da dedim, soyuqlamışam. İnşallah sabah yaxşı olaram və gözəl yayımlarla sizlərin xidmətində olaram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Sağ olun, bəyənməyənlər bəyənib paylaşsınlar. Sadəcə efirə çıxmaya da bilərdim. Ona görə minlərin adam zəng eləyəcəkdi ki, niyə çıxmadın, nə oldu, nə qaydı, ona görə həm çıxdım, bir neçə xəbərimi verəm. Həm də çıxdım, əzizən vətənlərim, həm də çıxdım. Salam, sağ ol elədik. Sağ olun, var olun. Allah sizi var eləsin.